İsmail rayonunun Lahıc qəsəbəsindən 25 kilometr şimalda yüksək dağlıq ərazidə olan Babadağ silsiləsindəki ziyarətgaha gedən 4 nəfər itkin düşüb. Dağlıq ərazidə piyada və atla Babadağ ziyarətgahına doğru hərəkət edən İsmail rayonunun Təzəkənd sakinləri ötən gecə yağış yağması səbəbindən itkin düşüblər. Məsələ ilə bağlı İsmail rayonu icra hakimiyyəti başçısının birinci müavini, rayon Fövqəladə Hallar Komissiyasının sədri Mahmud Süleymanov bildirib ki, rayonun Təzəkənd kənd sakini 1968-ci il təvəllüdlü Məmmədov Mübariz Əliyağoğlu ötən gecə yağışlı palçıqlı dağ yollarında hərəkət edərkən qəflətən ayağı sürüşüb və dərəyə yıxılaraq ölüb. Onunla ziyarətə gedən yoldaşlar 2002-ci il təvəllüdlü Xudaverdiyev Niyət Vüqaroğlu, 2006-cı il təvəllüdlü Xudaverdiyev Ağa Adiloğlu və qardaşı 2008-ci il təvəllüdlü Xudaverdiyev Emil Aqiloğlu dərəyə enərək onun meyitini çıxarmağa çalışsalar da geri qayıda bilməyiblər. Hazırda dərədə köməksiz vəziyyətdə qalan bu şəxslərin xilas edilməsi üçün əraziyə yolu tanıyan Lahıc kəndinin sakinləri, Fövqəladə Hallar Nazirliyinin Şimal Qərb Regional Mərkəzinin xilas etmə qüvvələri axtarış xilas etmə işlərinə cəlb olunub, aidiyyatı qurumlar məlumatlandırılıb. Hazırda xilas etmə işləri görülür.